Azərbaycan uzun ömürlər diyarıdır. Dünyada yeganə uzun ömürlər muzeyinin ölkəmizdə olması da təsadüfi deyil. Xüsusilə dağlıq ərazilərimizdə yaşayan əhalinin uzun ömür sürməsi, vətənimizin füsunkar təbiəti, təmiz havası, içməli suyu ilə bağlıdır. Təbii ki, uzun ömürlərdən söz açmağımız əbəs yerə deyil. Həyat verilişi 106 yaşlı Xeyrənsə Bəxşəliyevanın qonağıdır. Gəlişimizin məqsədi isə uzun ömürlüyünün sirrini öyrənməkdir. 16 nəvəsi, 10 nəticəsi olan Xeyrənsə nənə bizi olduqca səmimi qarşıladı. Gümrahlığı və pozitiv söhbəti yaşından qətiyyən xəbər vermirdi. Suallarımızı cavablandıran uzun ömürlü müsahibimiz bu yaşa qədər sağlam qalmasının səbəbini açıqladı. Azərbaycanın əsrarəngiz guşələrindən olan Kəlbəcərdə dünyaya gəlməsi bəlkə də bu səbəblərin ən başlıcasıdır. Çünki Kəlbəcərin zəngin təbiəti sayəsində bu bölgənin əhalisi uzun ömürlüyü ilə seçilib. Kəlbəcərin dağları, min bir dərdə dərman olan bulaqları hər zaman sağlamlığın rəhinə olub. Xeyrənsə nənənin süfrəsindən Kəlbəcərdə olduğu kimi elə indi də nehrə yağı, bal, qaymaq əskik olmaz. Yaxşı yaşayışdan olubdur bunlar hamısı, yaşayışım. Dərd fikir çəkməmişik, yaxşı yemişik, dağlarda gəzmişik, inəyin sarı yağı ilə, dağların soyuq bulaqları ilə gəzmişəm. Ona görə də bu yaşa çatmışam, ürəkli olmuşam. Yaxşı yemişəm, gəzmişəm. Ondan sonra yaxşı hərəkət eləmişəm. Namusla, qeyrətlə də bu yerə çatmışam. O, uzun ömürlülər nəslinin nümayəndəsidir. Xeyransə nənə özü də etiraf edir ki, uzun ömürlülüyün səbəbi tək irsi xüsusiyyətlə və düzgün qidalanma ilə bağlı deyil. İnsanı mənən cavan saxlayan gözəl münasibətdir. Mamam uşağı, bibim uşaqları 90 yaşında, 100 yaşında bunlar bu vaxta gəlibdilər. Mənim ata tərəfim çox yaşayır. Onları da mən hamısını görmüşəm, axsaqqal kişilərdir. Adama yol göstərirdilər, evet, nəsiyyət verirdilər ki, yaxşı olun, bir-birinə yaxşı rəftar eləyin, müharibəyə qaçmayın, davaya qaçmayın, qeyvət söhbət eləməyin. Onların yanında qeyvət olmazdı. Oğlu Əli bəyin 73 yaşı var. Təbii ki, istənilən yaşda övlad üçün ana istiliyini əvəz edəcək heç nə yoxdur. Əli bəy də anasını çox sevir, hər gün onun qayğısına qalmağa çalışır. Uzun müddət yüksək vəzifələrdə çalışan Əli bəy olduqca maraqlı insandır. O, həm də uzun ömürlülər olan nəsli şəcarəsi haqqında geniş məlumata sahibdir. Mənim anam uzun ömürlülər nəslindəndir. Nəsildən yox, kökündən desəm daha düzdür. Ana tərəfi yox, ata tərəfi uzun ömürlərdir. Yəqin ki, bu mətbuatda gedən şəkilləri görmüşsünüz, qocalar, 5 nəfər qoca söhbət eləyir. Onlar hamısı anamın bibisi uşaqları. Yəni biz Qarabağlılar mama deyirik, mamas uşaqlarıdır onların. Beləsinə. Hətta mənzilə yeri gəlmişkən efirdə bir məzələn deyim. 127 yaşında olan böyük qardaşın söhbətinə ortancıl qardaş müdaxilə eləyir, Salman kişi. Onun ardınca 110 yaşı var. O, bu ora qarışanda böyük qardaş deyir ki, Salman, sən sakit ol, sən dünən uşaqsan, sən nə bilirsən ki, o məsələ nətər olub. Xeyrənsə nənə yeməyinə xüsusi diqqət yetirir. Özü söyləmişkən, bir günü ağartısız olmaz, hər gecə qatıq içir, gündəlik menyusunda şor dəyişməz olaraq qalır. Hələ indiyə dək dərman vasitələrindən istifadə etdiyini demək olar ki, xatırlamır. Yaşının çox olması ona hətta idman etməsinə belə mani olmur. Bunlar çox böyük tayfa olub. Bunların da sağlam yaşamasının əsas səbəb ən birinci yemək olub. Hava olub, su olub. Bunun üçün də təmiz olub Kəlbəcərdə. Bunlar çox ağır yeməklər yeməyib axşamüstü. Məsələn, bu saatda mənim anam çox ağır yemək yeməz gecə yatanda. Bir stəkan qatıq içər. Saat 7-dən o tərəfə heç nə, belə ac olsa da çörək yəsi deyil, gecə deyil, onda narahat yataram, rahat yatır, rahatçılığını qorumaq üçün. Səhər tezdən duranda yarım stəkan soyuq su içir, bu bunun adətidir. O aradan bir saat, 2 saatdan sonra yeməyin yer. Bu yaşda idman eləyir, özünə məxsus idman eləyir. Oturur, qalxır, bir yerdən tutur, əyilib, qalxır, bütün bunların hamısını. Nəticəsinin toyuna hazırlaşan Xeyrənsə nənə kötücə görmək arzusundadır. Övlad, nəvə və nəticələrinin hamısından razılıq edən Xeyrənsə nənə onların əhatəsində özünü xoşbəxt hiss edir. Yaxşı yeməklər yeyirəm, deyəm ki, Nazımla oynayırlar, gəlin də oğlu da. Nənə nə yeyirsəniz, nənə nə deysə onu pişirək. Deyirəmə gəlir, nə pişirsən, mən yeyəsiyəm. Demirəm ki, yemirəm. Siz nə yeyirsəniz, mən də ondan yeyirəm. Mən özümü çəkmirəm ki, mən beləyəm, eləyəm.
Yaxşı yeməyimi yeyirəm. Nə də desəm, onu eləyirəm gəlinim. Bana yaxşılar, hamısı yaxşılar. Uşaqların canı üçün saxta danışmıram, düz söz danışıram. Üstümdə əsirlər. 106 yaşı olsa da, ata-baba yurdu Kəlbəcəri bir an belə unutmur. Yurd niskili Xeyransə nənənin yeganə dərdidir. Kəlbəcərə qayıtmaq, yaxınlarının məzarını ziyarət etmək indi onun həyatda yeganə arzusudur. O inanır ki, qüdrətli Azərbaycan ordusu onun, eləcə də xalqımızın bu istəyini bir gün gerçəkləşdirəcək. Allah deyiləsin ki, əskərlərimiz yola gəlsin, bizi yerimizə, ya yurdumuza qaytarsınlar. Bir arzum oldu. Gedəm o məzarları görəm, onda orada qalam. Mənim bax fikrim oldu ki, bundan mənə də o məzarları görəm, orada qalam. Hər nə qədər yaşasaq da, insan özünə və ətrafına faydalı olacaq ömür sürməlidir. Mənəviyyatımızı zənginləşdirərək pis əməllərdən uzaq, xeyirxahlığa yaxın olduqda qəlbimiz də rahatlıq tapar. Elə Xeyransə nənə də gənclərə belə yaşamağı nəsihət edir. Özlərini yaxşı saxlasınlar, yaxşı taytuşuna yoldaşlıq eləsinlər, qeybət söhbət olmasın, bir-birinin paxıllığını çəkməsinlər, yaxşı yesinlər ki, geyinsinlər, bəzənsinlər, namusuna, qeyrətinə otursunlar. Bundan artıq nə deyə bilərəm? Özlərini yaxşı saxlasınlar. Ölüm sadəcə xəstə və qocaların limanına gələcək gəmi deyil. Nə qədər yaşayacağımızı bilməsək də, necə yaşamağı özümüz seçirik. Bizə verilən ömür ən böyük nemət, dəyərli və sağlam yaşamaq isə ən böyük xoşbəxtlikdir. Hər ötən saniyənin dəyərini bilənlər isə yaşamağı anlayanlardır. Daha da uzun ömür diləyi ilə Xeyransə nənənin hər zaman belə sağlam və gülərüz qalmasını arzu edirik.